Oxunmayan nəğmələrdə bu həftə Bakının orijinal formada tərənnümünə şəhid olacaqsınız. Bu film konsertin müəllifləri musiqi parçasını tamaşaçılara çatdırmaq üçün çox maraqlı bir forma seçiblər. Uşaq mahnılarını bəstələmək üçün hansı xüsusiyyətlərə sahib olmaq lazımdır? Mütləq şəkildə bilməlisən ki, uşaq nəyi oxumaq istəyər, nəyi oxumaq istəməz. 56 il əvvəl bəstələnmiş mahnını bugünə uyğun necə aranjman etmək olar? Bakı, Bakı, gözəl Bakı. Bunların hamısı bazar günü saat 21:25-də Oxunmayan Nəğmələrdə. Baş sponsor Final Çay.